beynim o saat karışır. Bütün hayatım karışır. Yeni girmişti işe ama işini çok sevirdi. Hoşluyordu çikolataları. O başkalarını sellediğe sahmana salmağı her gün bitiriyordu. Ben deyəndə ki, hamiləyəm, uşaq olacaq. Bəlkə getməyəsən, dedi, yox, sən danışırsan, mən getməliyəm, mən polisəm, mən qorumayanda vətəni kim qoruyacaq? Gedəcəm, qayıdacam, gələcəm, uşaq sonra olacaq, uşağın olmağın hələ 2 ay var. Heç vaxt məktəbdə demirdi ki, mənim atam yoxdur. Deyirdi, atam sağdır, ev uşaqlar deyirdi ki, bu uşaqlar bilməsin, mən atam yoxdur. Çox çətin. Onu yaşayan bilər. Onu evladı atasız böyüdən analar bilir. Erməni tapdı, gətirdi, verdi. 92-ci il pis vaxtı gətirdilər ermənini, bizə verdilər, biz onu saxladıq. Mən də yığış eləyirəm, paltarların hamısını yumuşam, bütünləmişəm, getdi, onu da itdi, haradasa bir 5-6 ay idi. Yığışdırıram, sillərəm, süpürürəm ki, gələcək. Ümidlə gözləyir ki, gələcək, boş qayıtlar.